Aslında Prezident Aliyev de 8'inde bize hiç kimse dayandırabilmez demişti. Aynı onu da dayandırdılar. Şimdi Prezident Aliyev der ki statüsü olmayacak. Matviyenko der statüsü olacak. olacak. Kaç Matviyenko demiyoruz. Birçokları değil. Matviyenko kifayet kadar ciddi seviyede olan adamdı. Yani Rusya devletinin ikinci, üçüncü şahsıydı bu adam. Nezara alsak ki o devletin baş naziri Mişustin'de anası Ermenidir. Lavrov'un Esas da figürü Lavrov anası Ermenidir. Kərəmtərov familiyasının daşıyıcısıdır. Və Matviyenko belə danışırsa, onların tribunları Simonyan, Kiyakasyan, bu cür Gabrielyan bu cür adamlardırsa, biz nədən arxayınıq belə, nəyə görə başımızın altına yastıq qoymuşuq, Qarabağ qayıdacaq deyirik, ümidi ilə yaşayırıq, mən anlamıram. Bəs niyə etməliyə sizdə əlməlidir, neyin əməliyiz? Neyinəməli? Situasiya adekvat cavab verməli. Yəni, indi mən gəlirəm bu günlər ərzində, 40 gün ərzində olmuş hərbi toqquşmalara. Şəhidlərimiz var yenə. Var şəhidlərimiz. Əlbəttə. Bəs deyirlər, şəhid olmayacaq. Bəs deyirlər, Laçın Kəlbəcərdə gördünüz, şəhid vermədi. Bəs bu şəhidlər kimin şəhidlər? Bu millətin şəhidləri deyil. Hələ bu, deyir, qaranquşlardır. O birisilər sonra gəlir. Baxın, indi misal üçün hökumətə yaxın olan mətbuat, çap mətbuat, elektron mətbuatı, bu səhər gələndə oxuyuram. Yazırlar ki, bu Azərbaycan ordusunun bu torpaqları geri qaytardıqdan sonra həmin ərazilərdə ilişib qalmış hərbi hissələrdir. Biz 300 nəfər erməninin əsir alındıqdan sonra geyimlərinə də baxmışıq, zahiri görünüşlərinə də baxmışıq, paltarları qət təzə. Bir ay orada şaxtalı vəziyyətdə sərkərdan gezən əskərin o cür əlində buşlat ola bilməz. Üzü qırxılı ola bilməz. Başındakı papağı o cür təzə ola bilməz. Mümkün deyil bu. Açıq-aşkar görsənir ki, o hadisələrdə də 300 erməni ora yeridilmişdi. Son hadisələrdə göstərir ki, bu ermənilərin apardığı terrorçu əməliyyatdır. İndi bəziləri partizan əməliyyatı deyirlər. Onların təqdimatında partizan, bizim təqdimatımızda bu terrorçu əməllərdir. Bir neçə gün əvvəl həmin 6 nəfərin sızmasından, indi 6 nəfər deyirlər. Əslində, bəzi məlumat mənbələrində yazılır ki, ələ keçirilən 6 nəfərdir. Digərləri qaçıb aradan çıxıblar. Onlar əsas o terrorçu dəstələrin qüvvələrindən kənarda qalmış və mühasirəyə düşmüş adamlardır. Hə, yaxşı, əgər bu müharibə davam edəcəkdirsə, bu müharibə 10 min rus əskərinin Azərbaycan ərazisində yerləşdirilməsinə gətirib çıxaracaqdırsa, bu, Azərbaycan dövlət atributlarının həmin ərazilərə gətirməməsinə səbəb olacaqdırsa, orada bu günlərdə terrorçu atributikanın, terrorçu şəxslərin olmasının şahidi olacaqdırsa, bu nə qələbədir? Kimə lazımdır bu atəşkəs? Niyə bunlar etiraf eləmirlər ki, atəşkəs yanlış olub? Niyə bunlar etiraf eləmirlər ki, Rusun qarşısından qaçıblar bunlar? Niyə qaçıblar? İndi mən bu hadisələri analiz edirəm, baxıram köşünə məsələlərin. Türkiyənin də narazılığını hiss edirəm mən. Türkiyədə sanki məsələlərdən narazıdır, narahatdır. Anlaya bilməyəm, Azərbaycan ərazilərinə erməni təxribatı baş verir, terror əməlləri baş verir. Türkiyənin xarici işlər naziri danışır, bu Ceyhun Bayramının ağzı açılmır. Bunun gözləməli yaşı çıxsın, ili çıxsın ki, sonra danışsın. Danışıq qabiliyyət, diş çıxardıb bu adam heç olmasa. Bu adam, bilmirəm, nə ağıl sahibidir, nə işlə məşğul olur orada. Azərbaycana qarşı bu cür təxribatlar var. Matviyenko danışır, Qafarova susur. Lavrov danışır, Bayramov susur. Bu beynəlxalq şərtlərlə imzalanmış müqaviləyə cavab edib Bayramovdur. Bu qədər təxribat var. Biri bəyanatını eşitdi onu. Yox, bəyanatlar yoxdur. Nəyə görə Azərbaycanın məsələsini Çavuşoğlu geyib Kələntərovla həll eləməlidir? Ölüblər bizimkilər. Niyə baxmırlar bu məsələlərə, niyə cavab vermirlər buna? Çünki Azərbaycan iqtidarı hakimiyyətin qorunması üçün prioritet olaraq məsələlərə münasibət bəsləyir. Bunlar üçün hakimiyyətin itirilməsi məsələsi həyata əhəmiyyətli məsələdir. Dövlət də dağıla bilər, torpağımız da ermənidə, Rusda qala bilər. 30 il biz Rusun torpağımızdan çıxarılması ilə bağlı şəhid vermişik. Bizi Ruslar cəzalandırıblar. Buna gətirdilər, qoşunu bıraxdılar içəri. Hansı kontingenti? 10 min nəfər. Şöyü deyir ki, o bir dənə 300 nəfəri tikmişik kazarma, 32-sini tikicik. Azərbaycan ərazilərində ola biləcək hərəkətlərə Rusiya dövləti cavab verir. Rusiya dövləti hərəkət edir, qərar qəbul edir. Hanı bizim yurisdiksiyamız orada? Torpağı desinlər ki, vermişik ruslara, biz bilə işimizi. Xalqı aldatmasınlar, xalqa yalan danışmasınlar. Yalan danışa bilərlər, onsuz qoymayacaq yalan danışma. Biz öz bildiyimizi, öz mövqeyimizi millətimizə çatdıracaq. Yəni millət bilməlidir ki, şəhid də veririk. Torpağın da bir hissəsi qalıb ermənidə. Torpağda da erməni ilə ruslar bildiklərini eləyirlər.
Bu yolun üzerinden bir tablonu cırdılar. Bu xırda məsələdir. Xırda məsələdir. Azərbaycan dövlətinin mövcudluğu sual altına düşüb. Tablo posteri qurdular. Qırsınlar da. İnsan vurub öldürürlər bunlar. İndi ağırlanıblar. 6 terörsün 6'sını da öldürürlər. İndi kimi ələ keçirdi? Əsir götürürlər. 300 nəfər əsir götürürlər. Mənim ərazimdə olan əli silahlı əskər, düşmən tərəfin əskəri necə əsir götürülür? Niyə əsir götürülməlidir? Nədir bunun adı? İzah eləsinlər, bunu millətə izah eləsinlər. Niyə əsir götürmədilər bunlar? Onlar bizimki gəlib keçib biz tərəfə, bizimkinin birini öldürüb, birini yaralayıb, olan məlumatları gibi birini də əsir götürüb aparıblar. Sırağa gün yoxsa dündən dəyişik, əsirlərin dəyişikliyi olub. Yani, birinci dağda yazılır. Onlara 4. Niye? Niye? Orada da o şey proporsiyonel. Niye? Erməni bizden kıymetlidir. Erməni bizden kıymetlidir. Başa düşün, anlayabilmirəm hemen. İki verirler, iki verin de. Bırakın bunları ermənilere, burada bizim hərbi, şey, bu hərbi hissələrə, zindanlara. Qoy bizimkilər onlara ağıl qoysunlar da içeride. Qoy görsünlər həyat nədir de. Onlar bizim əsirlərin başından oyun açıblar. Baxın, əsir mübadiləsi eləyirlər. 92-93-cü ilin əsirlərindən niyə danışılmır? Bəli, özü bizim baxmıyor. Niyə danışmırlar? Bak, niyə bu adamların adı tutulmur? Onlar Azərbaycanlı deyirlər. O qız gəlin bizim namusumuz deyil. Bəli, bizim qaynar xəttimizə də yeri gəlmişkən, əlməlim, müraciət eləmişdi bir qadın Moskvadan ağlaya-ağlaya ki, o Moskva bazarlarına ki, Ermənistandan gələn qidaların arasında Azərbaycanlı əsirlər deməli, məktub yazıb qoyublar ki, nəhayət ki bizim qayğımıza qalın, nəhayət ki bizim adımızı tutun. Bəli, 92-ci ilin, 91-ci ilin əsirləri ilə bağlı məsələlər artıq gündəmə gəlməlidir. Bu hakimiyyət, hakimiyyət ancaq özünə xidmət edir. Bu milletin qurduğu hakimiyyət deyil. Bu millətə xidmət edən hakimiyyət deyil. Bu hakimiyyət üçün əsas məsələ öz reputasiyalarını qoruyub saxlamaqdır, hakimiyyətlərini qoruyub saxlamaqdır, milyardlar qazanmaqdır. Bu ölkənin varidatının balaca bir qrup insan tərəfindən dağıdılması, yerdə qalanın istirab altında yaşadılmasıdır. Bunlar bu cür yaşayırlar. Baxın, indi qoyublar hamını evə bu pandemiya şəraitində. Hamı evdə oturmalıdır. Bir fikirləşən yoxdur ki, bu 2 milyondan artıq işsiz var bu ölkədə. Nə yeməlidir bu insanlar? Nə ilə dolanmalıdır? Əli silahlı orduda döyüşən oğlanın ailəsi evdə acdır. Anası, atası evdə acdır. Nənəsi, babası evdə acdır. Necə döyüşə bilər orada? Hə? Yəni bu cür faktlar, bu cür dövlətin münasibəti, bu ənənəvi münasibətdir. Həmişə bu münasibəti bu cür görmüşük. Burada yeni bir şey yoxdur şəxsən mənim özüm üçün. Düz burada yeni görsənə nədir? Cəmaatın başını alladırlar. İndi 7-8 rayon qayıdıb, bunun ətrafında bir hakim yaradılıb, bunun ətrafında bir kampaniya qurulub. Bu özü özlüyündə müsbət hadisədir. Bunu mən qətiyyən kiçiltmək niyyətində deyiləm. Həqiqətən də Azərbaycan torpaqlarının geri qayıtmasına nail olmuş hakimiyyətin qiyməti müsbətdir o mənada. Amma tam azad olmayıb Azərbaycan. Amma Azərbaycan ərazisi bunun müqabilində işğal olundu. Erməni tərəfindən işğal olmuşdu, bu da Rusiya tərəfindən işğal olundu. Başqa variant var idi məxəllə. Vardı, əlbəttə ki var. Məsələn deyirlər ki, yox idi. O deməyiləndi. Rus gəlib şimalda dayanmışdı. Deməyiləndi. Yox, hətta siyasətçilər özləri də israrla bizə sübut etməyə çalışırlar ki, başqa biz nəyə bilərdik? Mən bir məsələ. Yəni prezident fakt bu, bu sözü deyən siyasətçilər iki halı var. Ya bunlar yanılırlar, siyasətdən bixəbərdilər. Siyasətin şərtlərini bilmirlər. Ya da bu adamlar administrasiya tərəfindən idarə olunurlar. Mən burada Azərbaycan siyasətində ağılsız və xəstə adama rast gəlməmişəm. Hamısı kifayət qədər beyni iti, təfəkkürü iti, savadlı, təcrübəli adamlardır mütləq əksəriyyəti. Bunlar necə deyə bilərlər ki, başqa variant yoxdur? Mən anlaya bilmərəm, necə başqa variant yoxdur? Başqa variant yoxdur nə deməkdir? Başqa variant yoxdur, Rusa qarşı vuruşacaqdıq. Türkiyənin Xarici İşlər Naziri, Müdafiə Naziri, Parlament Sədri deməmişdilər ki, kim Azərbaycana qarşı gəlsə bizi qarşılandı görəcəklər. Necə yox idi başqa variantı? Hə, hakimiyyətin itirilmə təhlükəsi var idi, o başqa tərəfidir. Məsələn, hökumətin onların qarşısında, hakimiyyətin onların qarşısında kompromatları var, o başqa mövzudur. Ondan danışsınlar. Ondan qorxub geriyə addım atıblar, biz neyiniyə bu məsələyə? Buna görə millət günahkardır. Hansı öhdəlikləri var Rus hökumətində? Rus hakimiyyəti, Rus başçılar hakimiyyətə yerləşdirilib, onlardan narahatlıq var. O başqa tərəfidir məsələ. Məsələ belə əsaslandırırlar da ki, yəni xırdalana atdılar, Azərbaycan, Bakını hətta Suriyaya çevirə bilərdilər də, tutaq ki, bax belə şeylər var. Bir söz nədir? Onda bəlkə mən belə düşünək də, bəlkə Azərbaycan Suriyaya çevrilməsin deyənə prezident administrasiyasına ümumiyyətcə Rusiyadan mütəxəssislər dəvət eləyir. Gəlsinlər otursunlar, bir prezident oradan gəlsin, baş nazir oradan gəlsin, Mişustinə bənzər biri gəlsin. Kərəntorov bir İvanyan var orada, onu da göndərsin bura Azərbaycana, bu Ceyhun Bayramovun yerinə. Və bilək ki, də bizə atış açan olmayacaq da. Bunu demək istəyirlər bunlar. Hə? Mənim evmə qoçu gələcək deyənə, mən onu yataq otağıma bıraxmalıyam. Bu nə məntiqdir?
Soruşmaq lazımdır həmin siyasətçidən. Qapını döyüb evvə cinayətkar girsə, onu öz yataq otaqları var, uşağımın yanına bıraxarsa. Soruşmaq lazımdır. Niyə cavab vermirlər o suallara? Bu nə məntiqdir? Qarşımdakı güclü deyilən, mən evimə o adamları bıraxmalıyam. Nə, mən götürüb balta vuruşmamalıyam onlarla. Bu adam təcavüz üçün gəlibsə. Yəni bu məsələlər hamısı obyektiv məişətdən götürülən misallarla, nümunələrlə həllini tapmalıdır. Nədir burada məsələ? Mən sizə deyim də, Azərbaycan hakimiyyəti Türkiyəyə yaxınlaşmaq istəmir. Türkiyə standartlarına idarə olunmaq istəmir. Onlara Rusiya ilə idarə olunmaq sərf edir. Rusiya idarəçi üslubu onlara sərf edir. Seçkini saxtakarı Rusiyadan örgənirlər. Ölkədə oliqarxiya Rusiyadan örgənilir. Azərbaycanda qanunvericilik Rusiyanın kserokopiyasıdır. Kadrlarımız Rusiyadan göndərilir, Rusiyadan təsdiq olunub gəlir bura. Parlamentimiz onlardan, hökumətimiz onlardan, baş bilənlərimiz onlardan. Budur da budur, sadəsi budur. Bunlar əllərindən hakimiyyəti vermək istəmirlər. Türkiyə gəlsə bura, Türkiyə ilə əməkdaşlıq isə Türkiyə standartları olacaq. Erdoğan demokratik seçki prezidenti yoxsa yox? Və salam. Erdoğan İstanbulu düzdü, təhvil verdi İstanbulu. Qutardı budur. Bunlar Azərbaycanda Türkiyə siyasi, elmi, təhsil, mədəniyyət, ticari, iqtisadi, intellektual standartlarının gəlməsini istəmirlər. Rus ailəsi kimi, Rus İvan kimi buradakı idarəçilik sərf edir bunlara. İvan haranı gedib Ağ Günə çıxardıb? Baxın, Koreyanı ötən ilə 60 il bundan qabaq bölüblər iki yerə Amerika ilə aralarında. Birində yemək düyü yoxdur, raket var, o birisində rifah var. Cənubi Koreya, Seul dünyanın aparıcı ölkələrindən biridir. Rusiyanın himayə elədiyi Şimali Koreyada Kim Chen Un'un kimi bir devin rəhbərləri var. Bir də o düyü yemək tapmayan dövlətləri var. Bu qədər fərqlidir. Üsul idarə budur. Yəni bizi bu Rusiyanın və bizi sevməyən dövlətlərin ən böyük zərbəsi Azərbaycanın öz intellekti ilə inkişaf eləmə imkanının qarşısını almaqdır.